Hər vaxtınız xeyir. Artıq bir ildir ki, dünya COVID-19'la mübarizə aparır. Daha dəqiq, ötən ilin noyabrın ikinci 10 günlüyündə ilk COVID-19'a yoluxma faktı qeydə alındı. Bu da Çinin Wuhan şəhərində 55 yaşlı sakində qeydə alındı. İstərdim ki, bu haqda daha ətraflı studiyamızın qonağı, Milli Məclisin deputatı, Səhiyyə və Elm Təhsil Komitəsinin üzvü Müşfiq Məmməd ilə müzakirə aparaq. Müşfiq Məmməd, xoş gəlmişsiniz. Xoş gördük. Müşfiq Məmməd, bax, ilk olaraq istəyirik ki, qısaca bildirəsiniz, bir il ərzində nə baş verdi? Biz əgər qlobal baxımdan bu prosesi analiz etsək, dünya ölkələri və dünyanın və dünyada yaşayan insanların hər bir fərd olaraq, özü üçün gözlənilməz, çox fərqli bir durumla qarşı-qarşıya qaldı. Çünki bəşəriyyət tarixində pandemiyalar, bəşəriyyət tarixində epidemiyalar olmuşdur. Bunlar həqiqətən də böyük itkilərlə nəticələnən prosesləri də biz tarixi baxımdan yəni eşitmişik və onlar qiymətləndirilmişdir. Ancaq bu pandemiyanın xarakteri və pandemiyanın sürəti, yayılma sürəti həqiqətən də çox fərqli bir sürətlə davam etmişdir. Bu baxımdan bu qlobal dünyada bir şok effekti yarattı ilk öncə. İlk öncə anlaşılmazlıq, sanki bir müəyyən bir gizli teoriyaların nəticəsi kimi, hansısa bir müxtəlif konspiroloji nəzəriyyələr kimi meydana atılmış kimi görsənsə də, amma sonradan hər bir dünyanın bu təhlükə ilə üz-üzə qalması və pandemiyanın sürətlə, artım tempinin sürətlənməsi insanları artıq fərqli bir situasiyayla qarşı-qarşıya qaldığını bir daha insanlara bu faktla qarşı-qarşıya qoydu. Və bütün cəmiyyət, bütün bəşəriyyət artıq mobilizə olmağa başladı. Və ilk vaxtlar dediyimiz kimi Çində başlamış bu proses, Çinin yanaşma tərzi və pandemiya ilə mübarizədə ortalığa çıxmış müxtəlif addımlar və Çinin bir dövlət kimi ortalığa qoyduğu epidemiya ilə mübarizə tədbirləri digər ölkələr içində müəyyən qədər örnək oldu. Amma sonradan artıq yoluxmaların sürəti həm Avropada, həm Amerika qitəsində geniş şəkildə yayılmağa başladı. Artıq biz qlobal təhlükə ilə üz-üzə olduğumuzu müşahidə etdik və buna müvafiq şəkildə hər bir ölkə özünə məxsus tərzdə bu problemə yanaşmağa başladı. Müşfiq müəllim, sürətini qeyd etdiniz. İlk noyabrın 17-si bir nəfər. Artıq dekabrın axırına yaxın 60 nəfər. Yəni bu sürət indiki 56 milyona çatacağını proqnozlaşdıra bilərdimi? Siz nəzər yetirdinizsə, ilk vaxtlar belə sürətli proqnozları yəni həqiqətən də qeyd edirdilər. Və bu sürətli yayılmasının sürətini proqnozlaşdıran elm xadimlərinin fikirlərini bir qədər sanki o qədər ciddi yanaşılmadı. Ancaq böyük təhlükənin olmasını həqiqətən də müxtəlif səhiyyə avtoritetləri bunu qeyd edirdilər. Və sonradan isə biz müəyyən bir ölkələrdə, xüsusən Avropada bir şiddətlə yayılma, xüsusən İtaliya və İspaniyada xəstəliyin sürətlə yayılması, ölümlərin çox olması, sonradan isə İranda diqqət etdisə, həddən artıq sürətlə yayılma artıq bu proqnozları doğrultdu və sürətlə yayılmaya qarşı, ağırlaşmalara qarşı, səhiyyə sisteminin yüklənməsinə qarşı müxtəlif addımlar atılmağa başlandı. İlk olaraq 2019-un noyabrı, amma Azərbaycana gələk, ölkəmizə gələk, bu bizdə 2020-nin fevralında yaşandı yoluxma. Evet. 2020 bu qədər məsafədə Azərbaycanda yoluxmanın aşkar olunması və bu müddət ərzində Azərbaycanda hal-hazırda, ölkəmizdə hal-hazırda yoluxma rəqəmlər bizə nə deyir? 2020-ci ildə, bilirsiniz, fevral ayında bizdə ilk idxal xarakterli yoluxma, yəni dırnaq içərisində deyərkən, yəni xarici ölkədə məskunlaşmış vətəndaşımızın Azərbaycan sərhədlərini keçərkən aşkarlanması müşahidə olundu. Yəni yoluxmanın xarakteri xarici ölkə mənşəli oldu. Cənub sərhədlərimizdən, deməli ölkəmizə daxil olmuş şəxs də aşkarlandı. Bundan sonra Azərbaycan bu prosesdə mərhələ-mərhələ mümkün ola biləcək addımların ən optimalını atmağa başladı. Yəni bu addımlar ondan ibarət oldu ki, biz yoluxmanın birinci mərhələdə lokallaşdırılması, yəni hansı hissədən daxil olmuşdursa bizim ölkəmizin sərhədlərinə yoluxma, həmin hissədə lokallaşma tədbirləri həyata keçirildi. Müxtəlif lokal karantin tədbirləri, həmin hissədə səhiyyə sisteminin mobilizə olunması. Ancaq dediyimiz kimi pandemiyanın sürəti təkcə
bir mənbədən deyildir. Bilirsiniz ki, istər havalimanları, istərsə də digər vətəndaşların sərhəd məntəqələrində bir-biriyle kontaktı artıq sürətlənmələrə gətirib çıxardı yoluxmaların və ona müvafiq şəkildə mərhələ-mərhələ Azərbaycan bu addımları atdı. Və hər bir mərhələdə atılan addımlar və indiki göstərici, dünyadakı göstəricilərin analizi və oradakı ölüm faizi və yayılma sürəti, yoluxmanın iqtisadiyyata vurduğu zərər, iqtisadi sahədəki tənəzzülü analiz etsək, Azərbaycan həqiqətən də həm mübarizənin effektivliyinə görə optimal addımlar atdı, həm də iqtisadiyyata olan mümkün olacaq zərərin də qarşısı optimal şəkildə alındı. Ancaq buna baxmayaraq, ölkə rəhbərinin qeyd etdiyi kimi, istənilən iqtisadi zərər bizim üçün ən ümdə olan insanlarımızın sağlamlığını ikinci plana keçirmədi. İnsanların sağlamlığı Azərbaycanın bir sosial dövlət kimi ön planda olduğuna görə bizim ölkə iqtisadi zərərdən daha çox insanların sağlamlığının qorunması istiqamətində addımlar atdı. Və maraqlı burasındadır ki, bu addımlar nəticəsində həm də bizim iqtisadi analizimizi edərsək, bizim daha az etki ilə digər ölkələrə nisbətən hal-hazırda bu proseslə bu prosesi idarə etməyimiz onu göstərir ki, başlanğıcda tutulmuş, başlanğıcda yönəlmiş və cənab prezidentin qeyd etdiyi və onun üzərinə vurğu etdiyi insanların sağlamlığı ən vacib, ən ümumdə məsələdir strategiyasının daha doğru olduğunu göstərdi. Detallardan bəhs etdiniz, istərdik ki, atılan addımlardan daha doğrusu, bu atılan addımların istərdik detallarına varaq, hansı addımlar atdı Azərbaycan və bu addımlar Avropada ən çox qaynar nöqtələrdə, pandemiyanın yayıldığı qaynar nöqtələrdə necə qarşılandı? Yəni, diqqət etdinizsə, mən ümumiləşdirsək, dünyada 3 strateji yanaşma oldu. Birinci, Çinin daxil olduğu yanaşma, yəni Çinin öndə getdiyi, yəni bir ölkə kimi öndə getdiyi yanaşma nədən ibarətdir? Sərt karantin rejimi, sərt administrativ tədbirlər, hətta bəzən həddindən artıq sərt tədbirlər. Yəni, diqqət edirdinizsə, bəzi hətta kadrlarda görünürdü ki, müəyyən bir blokların hətta qapanmasına qədər insanların o blokdan, yəni qapıların sərt şəkildə bağlanılması ilə birlikdə insanların çölə çıxması məhdudlaşdırıldı. Bu, bir yanaşma buydu. İkinci yanaşma ondan ibarətdir ki, kütləvi immunitetin formalaşması lazımdır və bu kütləvi immunitet nəticəsində insanların böyük bir hissəsi yoluxacaq və bundan sonra isə biz bu prosesin öhdəsindən gələcəyik İsveç modelində və ilk vaxtlar Böyük Britaniya modelində olduğu kimi. Amma sonradan yoluxmaların intensivləşməsi, şiddətlənməsi və hətta dövlət rəhbərlərinə qədər yoluxmanın sürətli artması bəzi ölkələrin artıq geri addım atmasına səbəb verdi və sərt karantin rejiminin tətbiqi. Üçüncü yanaşma isə daha bir qədər hibrid modelin tətbiqi idi, karantinin tətbiqi və müəyyən qədər prosesdə yanaşma, prosesin idarə olunmasında bir qədər gözləmə mövqeyinin tutulması. Bu da sonradan İspaniya, İtaliya örnəyində olduğu kimi çox şiddətli ağırlaşmalar gətirib çıxartdı və ən maraqlı bir fərqli yanaşma Azərbaycanın yanaşması idi. Yəni, ardıcıl şəkildə dayanmadan, proseslə mübarizə apararaq, mərhələlərin gedişində müəyyən karakterlərin olunması, bəzən sərtləşmə, bəzən yumşaldılma, bəzən dediyimiz kimi müxtəlif xəstəxanaların hətta ehtiyac olmayacaq görüntüsü verərkən, yanlış görüntü olaraq, məsələn, bu işlə məşğul olmayan insanlar belə bir görüntü görürdülər ki, sanki bu qədər səhiyyə sisteminin mobilizə olunmasına sanki Azərbaycanda ehtiyac olmayacaq. Amma ölkə rəhbərinin atdığı addımlar və onun sızdığı strateji kurs o istiqamətə yönəldildi ki, hətta bizim 20-li, 30-lu rəqəmlərdə olduğumuz zaman belə modul xəstəxanalar sürətlə quraşdırılmağa başladı, külli miqdarda tibb avadanlıqları cəlb olundu, təzili yardım maşınları cəlb olundu, bizim xaricdəki tibb mütəxəssislərimiz bu prosesə cəlb edildi və bunlar prosesi qabaqlayıcı tədbirlərin daha öncə atılmasını bir daha bəriz nümunəsiydi. Və bunun nəticəsində dediyimiz kimi, birinci, ilk vaxtlar biz çalışdıq prosesi sərhəd məntəqələrində lokallaşdıraq, ancaq proses yayıldıqdan sonra və deməli orta yəni ölkə bölgələrdə karantin xəstəxanaları qurulmağa başlandı, fəaliyyət göstərməyə başlandı daha doğrusu. Bu xəstəxanalar da əvvəlcədən modernizə olunmuş xəstəxanalar idi. Yəni sırf koronavirus prosesi başlamamışdan öncə, pandemiya başlamamışdan öncə biz xəstəxanalarımızı modernləşdirirdik. Bu da sonradan bizim ölkə rəhbərinin nə qədər doğru addım atmağının bir nümunəsi idi. Həmin xəstəxanalar yenidən qurulmasaydı, həmin xəstəxanalar
büyük bir həcmdə yenilənməsəydi, yeniləri tikilməsəydi və normal vəziyyətdə olanlar yenilənərək həm avadanlıq, həm təmir baxımından yenilənməsəydi, biz ikinci mərhələdə çox böyük çətinliklə üzbəüz qalardıq və ikinci mərhələdəki xəstə axınının qarşısını bu karantin xəstəxanalarının hesabına alarkən dövlətimiz yerində saymadı və dediyimiz kimi həm modul xəstəxanaların qurulmasına başlanıldı, həm əlavə xəstəxanaların bu işə cəlb olunmasına başlanıldı və bu artıq prosesin birinci dırnaq içərisində dalga dediyimiz zamanı biz tamamilə bu məsələlərin ötəsindən gəldik. Və sonradan bilirsiniz, artım tempi aşağı indi, hətta koronaviruslu təkli rəqəmlərə yaxınlaşma bir mərhələsinə də biz çatdıq. Bütün bunlar onu göstərir ki, mərhələlər boyunca idarə etmə çox düzgün idarə etmək idi. Və karantin tədbirlərinin ilk müddətdə sərtləşdirilməsi də bu baxımdan idi. Yəni sonradan belə bir suallar meydana çıxır ki, İlk vaxtlar sərtləşmə olduqdan sonra, sonradan karantin tədbirlərinin yumşaldılması hansı baxımdan bu adımlar atıldı? Amma biz bu prosesi analiz edərkən diqqət edək o məsələyə ki, koronavirusla mübarizə tədbirlərində ölkənin yanaşmasındakı fərqliklərin meydana çıxması bu prosesin yeni olması ilə əlaqədardır. İlk vaxtlar yadınızdadırsa, həkimlər hansı protokolla xəstənin müalicə edəcəyi barədə həddən artıq çox ziddiyyətli fikirlərə malik idilər. Sonradan müxtəlif müalicə tədbirlərinin tətbiq olunması, Azərbaycan həkimlərinin yetişməsi, xarici ölkə həkimləri ilə təcrübə mübadiləsi və bu sahədə deməli İcbari Tibbi Sığorta Agentliyinin daha da mobilizə olunması, sonradan təbibin bu prosesdə həqiqətən də örnək fəaliyyəti bizim bu prosesi idarə etməmizi bir qədər də rahatlaşdırdı. Yəni bu Azərbaycanın atdığı addımlar, həyata keçirdiyi tədbirlər vaxtında edilməsəydi, bugün yoluxma sayında ciddi fərq olacaqdı yoxsa yox? Birinci yoluxma sayında ciddi fərq olacaqdı. Birinci mərhələdə biz səhiyyə sistemimizin üzərinə düşən yükün ötəsindən gəlməyə bilərdik. Yəni yoluxmaların şiddətli artması və bir şeydə nəzər alın ki, bayaq dediyimiz faktorlar, səhiyyə sisteminin buna hazır olması, tibb mütəxəssislərinin buna hazır olması bu baxımdan biraz yəni əksikliklər olacaqdı. Çünki o baxımdan olacaqdı ki, dediyimiz kimi bu proses yenidir və bizim səhiyyə sistemimizin də bu prosesə artıq adaptə olunması baş vermişdir. Bu baxımdan birinci atdığımız addımlar birinci mərhələdəki şiddətin qarşısını aldı və birinci mərhələdə şiddətin qarşısının alınması və bir şeydə nəzərdə tutun ki, ölümlərin sayı həddən artıq çox ola bilərdi. Əgər biz birinci mərhələdə o dediyimiz sərt tədbirləri atmasaydıq. Ancaq ikinci mərhələdə say baxımından sizin verdiyiniz suala mən cavab olaraq onu bildirirəm ki, əgər karantin tədbirləri sərtləşdirilməsəydi, biz baxın, elə ölkələr var ki, 5 milli, yəni 7 milli göstəricilərlə qarşı-qarşıyadır. Baxmayaraq ki, əhali sayı da elə bizim ölkənin sayına bərabərdir. Yəni biz daha böyük rəqəmlə qarşı-qarşıya qala bilərdik. Sərtləşdirmədən danışdınız. Bu rəqəm, bu gedişat bizə gələcəkdə sərtləşdirmənin yenidən yaşana biləcəyini göstərə bilərmi? Həm ölkə rəhbərinin bəyanatında, həm bizim səhiyyə sistemimizin, o cümlədən də operativ qərargahın verdiyi bəyanatlarda siz müşahidə edirsinizsə, hər zaman sərtləşdirmə tədbirlərinin gündəmdə olacağı qeyd olunur. Ancaq burada sərtləşmə tədbirlərini müəyyən statistik analizlər nəticəsində fərqli tətbiq modelləri meydana çıxır. Məsələn, bizim əlimizdə müəyyən statistik göstəricilər olduqdan sonra, hansı bölgədə yoluxmanın çox olduğu müşahidə olunduqdan sonra, həmin o bölgənin bir növ o bölgənin lokallaşdırılması və lokal qapanmaların tətbiq olunması. Bu, daha yəni gerçəkçi, daha düzgün bir modeldir. Çünki hansısa bir bölgəmizdə yoluxmanın intensivliyinə baxsaq və digər bölgəmizdə o yoluxmanın intensivliyini analiz etsək, eyni tədbirləri bütün ölkə ərazisində tətbiq etdikdə o zaman bəzən həddən artıq aşırı məhdudlaşdırıcı tədbirlərin meydana çıxmasına gətirib çıxarda bilər. O baxımdan hansı bölgələrin, dediyimiz kimi, o müxtəlif rənglərlə ayrılmış bölgələrin, qırmızı, çəhrayı və s. zonalarının ayrılması bu baxımdan müsbətdir ki, biz hansı zonada yoluxmalar çoxdursa, orada rahatlıqla qapanmaları gedirik. Hətta bəzən bir bölgənin blok olunmasına qədər gedib çıxırıq ki, həmin bölgələrə giriş çıxışlar qadağan olunur, orada sərtləşmiş karantin tədbirləri tətbiq olunur. Bu baxımdan bu da o prosesin gedişində bizim yəni meydana qoyduğumuz yeni yanaşma modelləridir. Bu daha məntiqli, daha düşüncəli, daha düzgün addımlardır. Bir də tədbirlərdən istərdim qayıdım. Tədbirlər barəsində Azərbaycanın bu həyata keçirdiyi tədbirlər bir çox görüşlərdə, bir çox tədbirlərdə
işıqlandırıldı, bir çox tədbirlərdə çatdırıldı dünyaya və məsələn, qoşulmama hərəkatında da Prezident Azərbaycanın həyata keçirdiyi bu koronavirusla bağlı adımlardan danışdı və Ümumdünya Səhiyyə Təşkilatına yatırılan yatırımlardan danışdı. Bu haqda istədik məlumat verirsiniz. Azərbaycan qlobal dünyanın bir tərkib hissəsi kimi və həqiqətən də beynəlxalq birliyin fəal üzvü kimi, beynəlxalq proseslərdə iştirak edən fəal bir üzv kimi daim öz töhfəsini pandemi ilə mübarizədə də digər sahələrdə olduğu kimi öz töhfəsini verməyə çalışdı. Bilirsiniz ki, Ümumdünya Səhiyyə Təşkilatı bu işdə aparıcı rol oynayan bir təşkilatdır və Azərbaycan da Ümumdünya Səhiyyə Təşkilatının həm tövsiyələrini, həm də Ümumdünya Səhiyyə Təşkilatına müvafiq yardımların göstərilməsi istiqamətində ilk vaxtlardan addımları atdı. Bu da bilirsiniz ki, Ümumdünya Səhiyyə Təşkilatının rəhbərliyi tərəfindən çox yüksək qiymətləndirildi və Azərbaycanın öz ölkəsində atdığı addımlar, o cümlədən beynəlxalq birliyə də həm istiqamət verici, həm də yönəldici baxımından atdığı addımlar çox müsbət qarşılandı. Amma bundan başqa Azərbaycan həm də qoşulmama hərəkatı üzv dövlətlərinin yəni keçici rəhbərliyini edir və cənab prezident bu ölkələrin bir aparıcı rəhbəri kimi bu ölkələrin bu iştirak etdiyi proseslərdə, həm siyasi proseslərdə, o cümlədən də pandemiya ilə mübarizə proseslərində aktiv rol oynamağa başladı. Və bilirsiniz ki, onlayn formatda keçirilən görüşdə özünün müvafiq şəkildə təklifləri irəli sürdü və bundan sonra isə həm qoşulmama hərəkatı üzv ölkələrinə yardım baxımından, həmçinin də BMT deməli, arenasında, Birləşmiş Millətlər Təşkilatında da bu məsələ ilə əlaqədar öz mövqeyini bildirdi. Bu mövqe ondan ibarət idi ki, BMT-nin daha aktiv rol almasını, təkcə Ümumdünya Səhiyyə Təşkilatı və yaxud hansısa müəyyən qeyri-hökumət təşkilatları səviyyəsində deyil, BMT-nin bu işdə aparıcı rol oynamasının önəmini vurguladı. Çünki həqiqətən də biz diqqət etsək, BMT sanki bu proseslərdən bir qədər kənarda qalmışdı. O baxımdan ölkə başçısının, həmin üzv ölkələrinin rəhbərliyini həyata keçirən bir ölkə rəhbəri kimi bu mövqeyini meydana qoyması və BMT-nin də bu işdə fəal olması istiqamətində təkliflərini irəli sürməsi və dediyimiz onlayn formatda sessiyanın çağırılması kimi öz nəticəsini verdi və bu da Azərbaycanın həm dünya ictimaiyyətində sözünün keçərliyinin bir göstəricisidir, o cümlədən də təklifləri ilə vaxtında və düzgün təklifləri ilə və o təkliflərin də dünya dövlətləri tərəfindən qəbul olunmasının bir göstəricisidir. Bu baxımdan Azərbaycanın aparıcı rol oynaması, həm özünün tətbiq etdiyi modellərin dünya ölkələri tərəfindən qəbul olunması çox önəmlidir. Mən sizə bir maraqlı bir fakt deyərdim ki, bilirsiniz ki, biz mən həm də Braziliya-Azərbaycan dostluq qrupunun rəhbəriyəm və bizim ölkəmizin atdığı addımlar, bizim ölkəmizin pandemiya ilə əlaqədar apardığı mübarizə tədbirləri orada da çox maraqla qarşılandı və bizim onlayn formatda keçirdiyimiz görüşdə onlar da bu təcrübə mübadiləsinin çox önəmini vurguladı. Bütün bunlar onu göstərir ki, Azərbaycan həm örnək ölkədir, və sadəcə sözdə örnək olaraq deyil, həmçinin öz müvafiq təkliflərini sadəcə sözdə yox, əməldə, yəni lazım olan ölkələrə də yardım etməklə bunu bir daha göstərir. Bu, bütünlüklə onu göstərir ki, Azərbaycan təkcə Cənubi Qafqazda lider ölkə kimi deyil, həm də dünya ictimaiyyəti tərəfindən artıq bölgədə söz sahibi olan bir dövlət kimi qəbul olunmuşdur. Müşfiq mənim, sonda istərdik ki, dövlətin həyata keçirdiyi tədbirlər, atdığı adımlardan danışdıq. İstərdik ki, vətəndaşların məsuliyyətindən danışaq. Qısaca bildirin ki, vətəndaşlar neyin əməlidir ki, yoluxma sayı bu qədər artmasın? Bütün bu tədbirlər vətəndaş məsuliyyəti ilə birlikdə olduqda effektiv nəticə verəcəkdir. Çünki yoluxmalar fərd olaraq baş verir. Yəni, bir insan, statistik məlumatlar var ki, 20-yə qədər insanı yoluxdurma potensialına malikdir. Yəni, bu sadəcə 20 insanı yoluxduracaq deyil, demək deyildir. Potensial 20 insanı yoluxduracaq səviyyədədir. Yəni, həmin insan normal şəkildə dediyimiz o 3 sadə, amma qızıl qaydaya rəayət etsə. Sosial məsafə, qoruyucu vasitələrdən istifadə, dezinfeksiya edici məhlullardan istifadə. Yəni, əl dezinfeksiyası və ətraf mühitin dezinfeksiyasına ciddi fikir versə, o zaman fərd olaraq biz yoluxma potensialımızı və yoluxdurma potensialımızı aşağı salmış olarıq. Yəni, biz hər birimiz birinci özümüzü qoruyuruq. Təbii ki, insanlar %100 qoruma deyilən bir şey yoxdur. Təbii ki, yoluxma ehtimalını hər kəs daşıyır. Amma burada əsas məsələ nədən ibarətdir? Gec yoluxmaq, daha gec, ən yaxşısı yoluxmamaq, bir qədər yaxşısı gec yoluxmaq,
Digər yaxşısı isə yoluxduğun zaman vaxtında həkimə müraciət etmək. Bu üç amil çox önəmlidir. Çünki bu zaman birinci yoluxmanı zamana yayarkən səhiyyə sisteminin üzərində yükünü azaldırıq. Yoluxarkən, zamanında müraciət edərkən özümüzün ağırlaşma ihtimalımızı azaldırıq. O cümlədən də səhiyyə sistemini daha az yüklüyürük. Bütün bunlar son nəticədə bizim dövlətə verəcəyimiz dəstəkdir. Dövlətimiz lazım olan həm müalicə tədbirlərini həyata keçirdir, həm administrativ tədbirləri həyata keçirdir və lazım olacaq preparatlarla və s. ilə ölkənin səhiyyə sistemini təmin edir. Bizim edəcəyimiz bu məsələlərdir və bir də cəmiyyətdə ictimai məsuliyyət çox önəmlidir. Təkcə cəmiyyəti fərd olaraq deyil, məsələn, bölgələrdə yerli strukturlarla əhalinin birgə çalışması, mənzil kommunal təsərrüfatı, sonra səhiyyə sistemi, güc strukturları, bunlar vahid şəkildə fəaliyyət göstərdikdə və bir qədər də burada, necə deyim sizə, hər birinin mübarizə ruhu olduqda hər bir şəxsin, o zaman biz bu işin öhdəsindən daha rahatlıqla gəlirik və dünya praktikası da bunu göstərmişdir. Təkcə dövlətin atdığı addımlar və tədbirlər yetərli deyildir. Hamımızın birlikdə bu işə bir dəstək verməmiz çox önəmlidir. Çox sağ olun, Müşfiq müəllim. Belə, biz bugün koronavirusun artıq dünyada mövcudluğunun bir illiyini müzakirə etdik. Ötən ilin noyabrında, daha dəqiq noyabrın ikinci 10 günlüyündə koronavirus peyda oldu və biz bunu müzakirə etdik. Studiyamızın qonağı, millət vəkili Müşfiq Məmmədli idi. Onunla biz koronavirusa yoluxmamağın yollarını müzakirə etdik. Sağ olun, sağlıqla qalın.